Salam. Bugünkü 9-cu sinifin imtahanında tətbiq olunan deməli suallardan bəzilərinin izahına baxaq. 34-cü suala baxırıq. Nümunəyə əsasən cədvəldəki uyğun fikirləri müəyyənləşdirin. Uyğun fikirlər açar sözümüzdür. Yəni biz doğru sütununda doğru cavabları, yanlış sütununda isə yanlış cavabları götürməliyik. Nümunə: mən ağa ağ dedim, qarıya qara. Sən məni istədin çəkəsən dara. Yenicə sağalır vurduğun yara. Mənim bu yaralı könlümə dəymə. Birinci hökm: düzəltmə sözlərdən ikisinin kökü feildir. Burada yenicə, sağalır, yara və yaralı sözlər düzəltmə sözlərdir. Bunlardan ikisinin, yara və yaralı sözünün kökü feildir və deməli hökm düzdür. Düz olduğuna görə bir bizə lazımdır və bir olmayan variantları atırıq. A və D kənarlaşır. 2-yə baxırıq. Adlıq, təsirlik və yönlük halda olan isimlər işlənib. Burada 3 isim var: dara, yara və könlümə. Könlümə, dara çəkmək, könlümə dəymə sözlərində isimlər yönlük haldadır. Yara, sağalır. Burada yara isə adlıq haldadır və təsirlik halda isim yoxdur. Təsirlik hal olmadığına görə 2 hökm səhvdir və 2 bizə lazım deyil. 2 olan variant B kənarlaşır və seçimimiz C və E arasında qalır. Deməli, C-də 1, 3, 4, E-də 1, 4, 5 deyir. 1, 4 düzgün cavablardır. 3 və 5-i yoxlayırıq. 3. Təsriflənməyən feil tərkib əmələ gətirib. Bu nümunədə təsriflənməyən feil vurduğun feili sifətidir. Biz cümləni nəsrə çevirəndə vurduğun yara sağalmır. O cümlənin əvvəlinə gəlir və özündən və söz olmadığına tərkib yarada bilməz. Atmaqla da yoxlaya bilərik. Yəni atırıq. Yenicə sağalır yara. Cümlə pozuntusu olmur. Ona görə deməli burada tərkib yoxdur. Tərkib olmadığına görə 3 səhvdir və 3 səhv olduğuna görə bizə lazım deyil. Ona görə C variantı kənarlaşır və yeganə seçimimiz qaldı E variantı. Cavab, deməli, düzgün cavab E. 1, 4, 5. Bunların niyə 4 və 5-ə niyə düz olduğuna baxaq cavab kimi. 4-də deyir ki, təsriflənən feillərin belə 4-də deyir ki, əvəzliklərin hamısı ismi əvəz edib, amma burada bu əvəzliyi sifət əvəz edib. Ona görə hökm səhvdir və səhv olduğuna görə yanlış sonunda bizə lazımdır. 5-də isə deyir ki, təsriflənən feillər yalnız xəbər və əmr şəklindədir, amma burada çəkəsən feili arzu şəklindədir. Həm də deməli artıq 5 də səhvdir və 5 də səhv olduğuna görə bizə lazımdır. Ona görə düzgün cavabımız E variantı 1, 4, 5.